Burada bütün dediğiniz megamlar var. Bugünler Avrupa'nın siyasi dairelerinde Rusya'nın siyasi lobiciliğini eden kurumlar bugünün tarihine bağlı değil. Bu illerdi. Soğuk muharebe arasında komünizm rejiminin yani eseri döneminden beri hemen o Avrupa'da temsil olunan siyasi partiyalar, siyasi teşkilatlar, ayrı ayrı lobbicili teşkilatları bir neçesi var ki Moskva'dan asılıdır. Yani Moskva'nın birbaşa gösterişlerini yerine getirir. Bu lobbicili faaliyetinin neticesinde defelerle biz Rusya'nın üstün münasebetlerinin taraftarlarını görmüşük. Hem de tekse taraftarlardan ama hem de bir neçe ülkede mesela sol yönümlü partiyalar var ki birbaşa olarak Rusya'nın çok üstün münasebetleri var ve Rusya'dan birbaşa olarak hatta maliyeleşirler. Bu hatta 90'lı yıllarda da 2000'li yıllarda da bununla bağlı defalarla mətbuatda da açıklamalar verilir. Bununla bağlı kifayet kadar sübutlar da var. Hatta onların öz münasibetlerini, Kreml'e karşı yumuşak münasibetlerini biz nəzər alsaq, aydın olar ki, yani bu insanların, bu təşkilatların veya hansı siyasi partiyaların Rusya'ya münasibeti hardan kaynaklanır? Bunlar elə belə deyil, elə belə baş vermir. Bunlar birbaşa olarak evvelden, yani neçə illerdir formalaşmış siyasi sistemin, siyasi strukturların bir tərkib hissəsidir. Ve ikinci məqamda, məsəl üçün, istər Amerikanın, məsəl üçün, ayrı-ayrı şəxslərinin vaxtıykən Amerika istəbləşmentində təmsil olunan insanların Ukraynaya təzyiq göstərib, Ukraynaya güzəştə getməsi, məsəl üçün, Henry Kissinger, siz misal çəkdiniz, o 2014-cü ildə Washington Post qəzetində belə bir yazı yazmışdı, təhlil ki, Ukrayna böhranının sonu necə olacaq? Və orada da təklif edirdi ki, Ukrayna heç bir tərəfin nə qərbin, nə Rusiyanın forpostu olmasın, neytrallığını qorusun, NATO-ya qoşulmasın, Avropa ilə münasibətlərini, iqtisadi ticari münasibətlərini davam etdirsin. Amma konkret olaraq hansısa bir tərəfin forpostu olub, başqa bir tərəfə çevrilməsin. Və hətta bilirsiniz necədir, həm də ona görə belə bir açıqlamalar verilir ki, həm Avropa siyasi dairələrində, həm Amerikan ayrı-ayrı siyasi vaxtıykən siyasətində təmsil olunan şəxslər, bunların xofu odur ki, qorxusu daha çox. Rusiyanın nə qədər üzərinə getsələr, Rusiyanın nə qədər sanksiyalarla, daha çox müharibəni uzatmaqla, Rusiyanın nə qədər zəif yerlərini, zəif damarlarını bastırsa, Rusiya daha təhlükəli bir addımlar ata bilər və daha strateji silahlara əl ata bilər və bu da nəticədə Avropanın özünün müharibə ocağına, müharibənin miqyasının genişlənməsinə gətirib çıxarar ki, bu da bilirsiniz ki, yəni əsasən nüvə silahlardır ki, strateji silahlardır ki, bunlar ondan qorxurlar, çəkinirlər və hesab edirlər ki, bu təhdid hələ də qalıb, bu təhdid hələ də, bu təhlükə sovuş bir. Ona görə də nə qədər istəyirlər ki, Rusiyanı bu vəziyyətə gətirməmiş, Ukraynanı məcbur edərək, Ukraynaya təzyiq edərək ki, müəyyən güzəştlər getməklə oturub masa arxasında bu məsələni Ukraynanın ərazində də boğmaq və bundan o tərəfə eskalasiyanın qarşısını almaq.